Videonu izleyen herkesten videonu beğenip paylaşmayı xahiş edirik. Salam əziz dəyərli izləyicilər. Bizə vətəndaş zəng vuraraq şikayətini bildirib ki, mən heç bir yerdə işləməyə mənim adıma hardasa iş yeri var. Vətəndaşın heç bir xəbəri yoxdur. Sadəcə onda bilib ki, bu ünvanlı yardım alırmış. Ünvanlı yardımını kəsiblər və buna bildiriblər ki, sən dost layihəsində adın işlə gedir. Bu da deyilir ki, mən heç bir yerdə işləmirəm, mənim də iş yerim yoxdur. Yardımlı rayon Aruz kəndidir. İndi gedirik Aruz kəndinə ki, görə həqiqətən vətəndaşın dediyi nə dərəcədə düzgündür. Yardımlı rayon Aruz kənd sakini Şərbətov Elman. Aha, tez bəhtdən danış. Bir il 8 aydır sosial yardım alırdım. Bəli. Getdim, kartımı saldım sosial yardımın vurulmadığı üçün. Sonra getdim desinfeyə yaxınlaşdım. Məzahir müəllimə. Bəli. Məzahir müəllim nəyə baxır orada? Məzahir müəllim də mənə bildirdi ki, aha, ona görə dayanıbdır, iş yeri olub adıla. Aha. Əmək haqqı alıbsan. Dost layihəsində iş yerin olub, iş yerin adını olub da, bəli. Əmək haqqı olub adıla. Bir il, bilməyəm, il yarımdır əmək haqqı alıbsan. O dayandığı aha üçün iş yerindən çıxıbsan, dayandığı üçün iş yerin, ona görə də yoxlama gedib nazirlikdə, yoxlama gedən zaman sizin adınız çıxdığı üçün sosialist dayanıbdır. Sən də heç bir yerdə işləməyibsən, sən də bu işdən xəbərin? Mənim də heç bir yerdən xəbərim yoxdur, nə birinə pasportumu verməmişəm, nə birinə müraciət eləməyibsən, iş nə ötürü? Amma məşğulluğa 2017-nin axırlarında, 2017-ci ilin axırlarında ərizə ilə müraciət eləmişəm iş yeri haqqında. Mənə aha iş yeri verəsiniz. Bəli. Və ona da bir iki dəfə şifahi olaraq Fikrət müəllimə müraciət eləmişəm. Deyib də ərizəz var burada. Fikrət müəllim nə deyib? Fikrət müəllim də mənə bildirdi ki, aha, iş yeri olacağını sizə məlumat verəcək. Nəyirat olmaq. Aha. Amma mənlə xəbərsiz kimlərsə, kimlərin tərəfindənsə eşitsən, özüm də təşvişə düşdüm. Kimlərin tərəfindənsə. Siz haradasa iş deyirsiniz. Mənim hüquqlarımı tapdıyıblar. Mənim adımdan ərizə yazıblar. Bəli. İş yerinlə təmir olunubsunuz. Aha. Pasportumu hardan götürüblər, necə götürüblər? Xahiş edirəm, Dövlət Təhlükəsizlik Xidmətindən, Respublika Prokurorluğundan və insan hüquqları müdafiə edənlərdən. Xahiş edirəm, araşdırsınlar, mənə fikirlərin bildirsin. Sizə köməkli göstərsin. İşləyirsinizsə kartuz sizdə olsun. Bəli. Niyə başqalar sizin pulunuzu, haqqınızı yeməlidir? Mənim əmək haqqımı yeyib, onlar da cinayətə cəlb olursun. Bəli, Allah razı olsun. Oldu.